Sovxoz, Pekarni tərəfdə şəxsi tikili evimizin çəkilişinə gəlmişik. İlk öncə mətbəx hissəsindən başlayıram. Mətbəx mebeli bildiyiniz kimi qalır. Bura koridor hissəmizdir, kondisioneri qalır. Buradan yuxarı mansara çıxmaq mümkündür. İnternetinə qədər var, qazı, işığı. Hamısı daimidir. Hamam sanzelidir. Bir dənə yataq otağı buradadır. İkinci yataq otağı da buradadır. Evimiz qoşa daşdan tikilib. Mansard hissəsi təmirsizdir. İndi isə keçirəm ön görünüşü ilə tanış olaq. Ön görünüşüdür. Bakına qədər hər bir şəraiti var. Bu hissəsində balaca bir mağaza açmaq olar. Qaz da gördüyünüz kimi. İçəri daxil olduqda belə bir dənə maşın saxlamaq üçün yeri. Burada obyekti demək olar. Evimizin qiyməti 45 min manata deyilir. Reallıq olanda cüzi endirim olunacaq. Ünvanda Binə Sovxoz, Pekarni tərəf.